Deməli, bir qardaş Məscidin həyətində ticarət edirdi. Bəli. Yəni, ona xatırlatdıq ki, yəni, olmaz da Məscidin həyətində ticarət etmək. Yəni, Peyğəmbər s.ə.v. hədis var ki, yəni, deyir, Allah mağaza bərəkət verməsin, kim bir nəfər görür. Yəni, bu qardaşa bunu xatırlatdıq, dedi, bu məsələdə ixtilaf var. Ticarət etməməli. Yəni, bu nə dərəcədir? Nə dərəcədir düzgündür? Düzgündür, yox, düzgündür bu demək. Məsələdə ixtilaf olduğu, o yəqin ki, sərf eləyir deyə bunu öyrənibdir. Məsələdə ixtilaf var, doğrudur. Amma doğrusu odur ki, məscidin sahəsi də hökum baxımından məscidə girir. Yəni, cümhur alimlər, alimlərin çoxu burəkdədir. Məscidlərin sahəsi, hansı ki, sur tikilib, zabor tikilib, divar var, məscidin divarı deyə, onun hamısı məscidin içinə aiddir. Və ticarət məsələsi də ora girir. Çox elm əhli bunu deyil. Lakin, bu elm, bunun əksini deyənlər də var. Yəni, o adama sən tövsiyə edirsən ki, qardaşım, yəni tövsiyə əgər götürürsə, ən azından məsələ şübhəli məsələdir. Ən azından ən aşağı səviyyəsi məsələ şübhəli məsələlərdəndir. Və dinimizdə də şübhəli məsələlərin mövqeyimiz nədir? Kim onu tərk edərsə, həm dinini, həm irzini qormuş olur. Əlindən gələn sadəcə ona tövsiyədir ki, etməsin, vəssalam. İxlasla.com saytı tərəfindən təqdim olundu.